İyulun 31-də günün ikinci yarısında Parsabad-Cəfərabad magistral yolunun Əcirlu bölgəsində 2 mini avtomobili toqquşub, hadisə nəticəsində 3 nəfər ölüb, 4 nəfər yaralanıb. Ərdəbil əyalətinin yol polisi rəisi General Höccət Fəttahi açıqlamasında bildirib ki, Peugeot markalı mini avtomobili ilə Azərbaycan vətəndaşının idarə etdiyi Land Cruiser markalı avtomobil toqquşub. Hadisə nəticəsində ölənlərin hər üçü Azərbaycan Cumhuriyyəti vətəndaşıdır. Onun sözlərinə görə, yaralılar Parsabad şəhər xəstəxanasına çatdırılıb, yaralılarından 3-ü Azərbaycan vətəndaşıdır və hazırda xəstəxanada müalicə alır. Vəziyyətləri qənaətbəxşdir.